Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 28 sentyabr 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Bir ricam var ki, bu günlərdə neçə gündür başlayıb və davam eləyəcək. Bu 27 sentyabrda başlayan 44 günlük savaşla bağlı ən müxtəlif formalarda sizlərə çəkilişlər, videolar təqdim eləyirəm. Əgər belə vətənpərvərlik hissiniz varsa, lütfən onlara da baxın, çünki biz tarix çəkirik, tarix yazırıq, insanlar canlı şahidlər danışır. Çox istərdim ki, baxasınız. Yalnız bürçlə dünya düzələsi deyil, bürçlə kifayətlənmək azdır. Bir mariflənməyimiz də lazımdır, bəzi sirlərə vaqif olmağımız lazımdır ki, daha asan yaşayaq, bəzi hadisələrin səbəbini bilək, nəyin nədən baş verdiyini insan biləndə, nəticəsi rahat olur, ən azı prosesi rahat şəkildə başa vururuq. Bugün şənbə günüdür və günün ümumi axarı xeyli aktivdir, şənbə günü olmasına baxmayaraq. Mümkün qədər aktivliyi əldən verməməlisin, çünki göy qübbəsi yerdə hansısa bir istirahəti nəzər almır. Ya aktiv, ya pasiv gün olur. Bugün çox aktivdir, yəni o deyir, qıçı qatlayıb oturmaq olmaz. Nə hədəfinizdə nə varsa, nə planınız, layihəniz varsa, mütləq onlara doğru gedib həllinə nail olmalısınız. Və başınızı çox ağrıtmadan keçirəm proqnozlara. Onu da deyim ki, aylıq proqnozlar artıq var. Həm ayın zodiakda hərəkəti, oktyabrın, həm də bürçlər üzrə proqnozlar tapa bilməyənlər bu videonun son 20 saniyəsində onu tapıb sadəcə üstündən vurmaqla yenidən baxa bilərlər. Bürçlərin oktyabr proqnozu. Adı belədir. Və keçək proqnozlara görək gün ərzində, bu şənbə günündə ayrı-ayrı zodiak işarələrinə nələr vəd olunur. Qoç bürcü. Səhər saatlarını gərgin şəraitdə keçirsəniz də, özünüzü təmkinli aparmaqla gözlənilən xoşa gəlməzliyi dəf edə biləcəksiniz. Nahardan sonra isə ardıcıl olaraq sevindirici hadisələr sizi müşayiət edəcək. Çalışın ki, həmin o sevindirici olayların episentrində, mərkəzində olasınız. Buğa bürcü. Kifayət qədər uğurlu bir gün yaşayacaqsınız. İştirakçısı olduğunuz hər bir proses yalnız zövqünüzlə uyğunluq təşkil edəcək. Yəni, bütün proseslər xeyrinizədir. Qalır aktivlik göstərmək. Özünüzə inamı artırmaqla uğurları həm çoxaldın, həm də özünüzə yaxınlaşdırın. Əkizlər bürcü. Astroloji göstəricilər ümumi ovqatınızın yüksək olacağını bildirir. Maraqlı insanlarla rastlaşma ehtimalınız da böyükdür. Ulduzlar müqəddəs yerlərə, ziyarətə getməyi məsləhət görsə də, bu uzaq yol olmamalıdır. Yəni, ümumiyyətlə, uzaq səfərlər o qədər də məsləhətli deyil bugün üçün. Amma mübarək yerlərə gedib ruhunuzun dincəlişi üçün, ruhunuzun təmizlənməyi üçün, mənəvi rahatlıq tapmaq üçün getməyiniz yaxşıdır. Bəzən mən proqnozlar hazırlayana görə insanda psixoloji durum, daxili sıxıntı çoxdur. Ona görə deyirəm, yay olanda deyirik təbiətə çıxın. Amma yəni insanı rahatlayan bir məkan lazımdır. Ola bilər ziyarətgaha getməsiniz, bir sizə xoş təsir bağışlayan bir adamla görüşəsiniz, onun söhbətini eşidəsiniz. Mən ümumən adətən deyirəm ziyarətgahlara gedin. Xərçəng bürcü. Fəaliyyət dairənizi genişləndirmək üçün durmadan fəaliyyətə başlayın, aktivliyə start verin. Nəzərə alın ki, bu addım kariyeranız üçün böyük əhəmiyyət daşıya bilər, məhz bugün. Gün ərzində qazanmaq ehtimalınız da böyükdür. Şir bürcü. Göy qübbəsi pulla bağlı məsələlərdə ehtiyatlı olmağı tövsiyə edir. Bir qədər qənaətcil olmağınız vacibdir. Kiməsə borç vermək və ya maliyyə sövdələşmələrinə girişmək yol verilməz. Ümumiyyətlə, bugün pul məsələlərindən kənar durun. Hətta orada 100% xeyriniz olduğunu düşünürsünüzsə, getməyin. Yəni, bugün sanki bir torbaya pul yığacaqsınız, onda altı deşikdir, töküləcək. Bax, boşa gedə bilər. Yəni, 3 istiqamətdən planetar quruş sizdə bunu göstərir. Qız bürcü. Əsas enerjinizi sevgi amilinə yönəldin. Çalışın ki, hər bir kəlmənizdə, hər bir ifadənizdə özünüzə qarşı rəğbət oyadasınız. İndiki sərt cəmiyyətdə kimisə qəlbinə dəymək də bir tərəfdən yükünüzün artmasına səbəb ola bilər. Çalışın ki, bu istiqamətdə neytrallığınızı təmin eləyəsiniz.
Tərəzi bürcü. Ümumi çalarlarına görə gərgin gün olsa da özünüzü ələ almağı bacarmalısınız. Çünki qarşınızda duran perspektivlərə yetişmək üçün hansısa dedikoduya əhəmiyyət verməməlisiniz, həm də öz bürcünüz hakimdir. Bu gün elə bir təməldir ki, o gələn həftənin bütün işlərinin açarı sanki bu gündədir. Bax, günə belə başlayın. Xüsusən də bunu bir gün öncədən paylaşırıqsa nəzərə almalısınız. Əqrəb bürcü. Həftənin ən uğurlu gününü yaşayacaqsınız desək, yanılmarıq. Bir tərəfdən ailə sevgi münasibətlərində, digər tərəfdən isə işgüzar sövdələşmələrdə vəziyyət xeyrinizə cərəyan edəcək. Hətta səfər də mümkündür. Oxatan bürcü. Qarşılıqlı münasibətlərdə güzəşli mövqe seçin. Yəni, inatkarlıq göstərmək, nə bilim, prinsipiallıq göstərmək, mənəm-mənəmlik, ego nümayiş etdirmək zərərli ola bilər. Ona görə güzəşdə getmək, o yola vermək deyirlər el arasında. Güzəşli mövqe seçin. Risk tələb edən işlərə isə qətiyyən girişməyin. Yaxşı olar ki, soyuq və spirtli içkilərdən, duzlu qidalardan mümkün qədər uzaq olasınız. Oğlaq bürcü. Həddindən ziyadə uğurlu bir təqvimdir. Ələl xüsus da saat 12-16 arası bəxtiniz gətirə bilər. Yəni 12-dən 4-ə qədər olan zaman kəsimində. İndi hansı istiqamətdə onu indi yaşayıb görərsiniz. Çünki hər kəsin öz istiqaməti ola bilər. Hətta eyni bürcdən olanların da müxtəlif istəkləri, hədəflər ola bilər. Həmkarlarınızla aranızda yaranmış soyuqluq bugün günortadan sonra səngiməyə başlayacaq. Bugün hətta varlanmaq ehtimalınız da var. Bir sözlə, bugün sizin üçün çox səmərəli, zigzaqlı, zəngin bir gündür. Sadəcə astrologiyanın məramı, məqsədi ondan ibarətdir ki, öncədən xəbərdarlıq edir və siz də buna müvafiq planlarınızı tutursunuz. Yaxud da planlarınıza bizim dediklərimizi də həmin planlarda nəzər alırsınız. Su tökən bürcü. Səhhətinizlə bağlı nasazlığı nəzərə alıb, hansısa qeyri-adi və yeni işlərə başlamayın. Yaxşısı budur ki, əsas vaxtınızı mənzil şəraitində keçirəsiniz. Axşama yaxınsa qonaq getmək olar. Balıqlar bürcü. Hiss olunur ki, sizi sevməyənlər artmaqdadır. Lakin ruh düşkünlüyünə mübtəla olmaqdansa, deyildiyi kimi olmadığınızı sübut etməlisiniz. Sizdə biraz bu problem olur, amma bugün onu bacarmalısınız. Bugün maraqlı görüşlərdə iştirakınız da gözlənilir. Belə, dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, aylıq proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.